Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azal Dövlət Konserninin Aviasiya Təhlükəsizliyi İdarəsinin 15 il azadlıqdan məhrum edilən sabiq rəisi azadlığa buraxılıb. Bu barədə Müdafiə Xətti Hüquq Müdafiə Təşkilatının həmtəsisçisi və icraçı direktoru Rüfət Səfərov məlumat verib. O bildirib ki, Azalın Təhlükəsizliyi İdarəsinin sabiq rəisi Emil Süleymanov bugün 9 aylı cəza çəkmə müəssisəsindən azadlığa buraxılıb. Qeyd edək ki, 2007-ci ilin 6 sentyabrında saxlanılan Süleymanova qarşı Azərbaycan Cinayət Məcəlləsinin 228.1, 274 və 308-ci maddələri ilə ittiham irəli sürülüb. 2008-ci ilin iyun ayında ağır cinayətlərə dair işlər üzrə hərbi məhkəmədə əmlakı müsadirə olunmaqla 15 il müddətinə azadlıqdan məhrum edilib. Süleymanov həmçinin polkovnik rütbəsindən və 3 il müddətinə vəzifə tutmaqdan məhrum edilib. Nəsimi rayon polis idarəsinin əməkdaşı tərəfindən Azərbaycan Xalq Cəbhəsi Partiyası fəalı Rəhimova Gülnarə Akif qızına qarşı Xətai rayon məhkəməsinə Cinayət Məcəlləsinin 147 və 148-ci maddələri ilə xüsusi ittiham qaydasında şikayət edilib. Bu barədə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin rəis müavini polis polkovniki İlham Babayev məlumat verib. O bildirib ki, xüsusi ittiham qaydasında məhkəməyə müraciət edilməsinə səbəb Rəhimovanın Daxili İşlər Nazirliyi əməkdaşı haqqında fikirlərini fotolarla birgə sosial şəbəkələrdə tirajlayıb kütləvi təhqirlərin yazılmasına təşviq etməsidir. Görünən odur ki, polis əməkdaşlarının bu yolla qəsdən sosial şəbəkələrdə linç edilməsinin təşviqi məqsədlidir. Bununla bağlı sosial şəbəkələrdə kifayət qədər faktlar var ki, bəzi xanımlar aksiya iştirakçısı kimi polis əməkdaşlarını aksiyalarda həm kamera önündə, həm də çəkiliş olmayan yerlərdə aqressiv davranışa, böhtana, təhqirə məruz qoyurlar. Lakin polis tərəfindən aksiyalarda aqressiya nümayiş etdirən hər hansı aksiya iştirakçısı olan xanıma qarşı indiyə qədər hər hansı formada iddia qaldırılmayıb, hüquqi tədbir görülməyib. O və digər aksiyalarda dəfələrlə qəsdən belə hüquqazid hallar törətməsinə baxmayaraq, polis səbr və təmkin nümayiş etdirib. Polis əməkdaşlarına qarşı bu kimi neqativ halların hüquqi məsuliyyət yaratdığını diqqətə çatdıraraq bildirirəm ki, hüquqi və etik baxımdan düzgün olmayan bu əməllər yol verilməsi deyə Daxili İşlər Nazirliyi rəsmisi vurğulayıb. Xatırladaq ki, Gülnarə Rəhimova daha əvvəl qeyd edilən maddələrlə ona cinayət işi açıldığı barədə sosial şəbəkə hesabında paylaşım edib. Avqustun 24-də Xətai rayon məhkəməsində keçirilən hazırlıq iclasında isə Gülnarə Rəhimova barəsində seçilmiş 147.1-ci maddə ağırlaşdırılaraq 147.2 ağır və ya xüsusilə ağır cinayətdə ittiham etməklə, böhtan atmayla əvəz edilib. Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən qanunsuz olaraq silah və döyüş sursatları saxlayan şəxslərin saxlanılaraq məsuliyyətə cəlb olunmaları istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, şöbənin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakini, əvvəllər məhkum olunmuş Gündüz Novruzov saxlanılıb. Şöbə əməkdaşları tərəfindən həmin şəxsə məxsus Porsche Cayenne markalı avtomobilə keçirilən baxış zamanı əməliyyat vasitəsindən 1 ədəd avtomat, 1 ədəd patron darağı və 2 ədəd patron aşkar edilərək götürülüb. Novruzov izahatında silah və sursatı bir müddət əvvəl şəhər ərazisindən tapdığını və qanunsuz olaraq saxladığını bildirib. Şöbə əməkdaşları tərəfindən keçirilən digər uğurlu əməliyyat axtarış tədbirləri nəticəsində Cinayət Məcəlləsinin 177.2.1, 177.2.2 və 177.2.3-cü maddələri ilə axtarışda olan şəhər sakini Nizami Qasımov da şəhər ərazisində saxlanılıb. Saxlanılan zaman həmin şəxsdən narkotik maddə olan heroin aşkarlanaraq götürülüb. Hər iki faktla bağlı Şirvan şəhər polis şöbəsində araşdırmalar davam etdirilir. Laçın şəhəri Zabux və Sus kəndləri avqustun 26-sında Azərbaycanın nəzarətinə keçəndən dərhal sonra Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq sözü gedən ərazilərin ən qısa vaxtda elektrik enerjisi ilə təchiz edilməsi üçün təxirə salınmaz işlərə başlanılıb.
Azərenerji Açıq Səhmdar Cəmiyyəti tərəfindən Laçın şəhərində ermənilər tərəfindən tamamilə dağıdılmış mövcud yarımstansiyanın ilkin bərpası istiqamətində fasiləsiz işlər görülüb. Əraziyə transformatorlar, lazım avadanlıq və texnika gətirilərək cəmi 4 sutka ərzində sürətlə iş aparılaraq ölkə enerji sistemi ilə əlaqələndirilmiş sistem şəbəkəsi yaradılıb. Nəticədə Laçın şəhəri Zabux və Sus kəndlərində Azərbaycan işığı yandırılıb. Hazırda paylayıcı şəbəkənin bərpa edilməsi üçün Azərişıq əməkdaşları Laçın şəhəri, Zabux və Sus kəndlərindəki hərbi və mülki obyektləri enerji ilə təmin edib. Digər zəruri tədbirləri həyata keçirir. Ötən həftə bir qutu sümük qalıqları Ağdamın Şıxbabalı, iki qutu sümük qalıqları Kəlbəcərin Zallar, bir qutu sümük qalıqları isə Kəlbəcərin Çıraq kəndindən gətirilib. Bunu bugün əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının və Beynəlxalq Qızıl Xaç Komitəsinin təşkilatçılığı ilə Beynəlxalq İtkinlər Gününə həsr edilmiş, itkin düşmüş şəxslərin şəxsiyyətinin müəyyən edilməsi, humanitar yanaşma mövzusunda konfransda Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin direktoru Ədalət Həsənov deyib. Onun sözlərinə görə, həmin sümük qalıqları protokollaşdırılıb. Direktor vurğulayıb ki, sümük qalıqlarının məhkəmə tibbi müayinəsi bu həftə həyata keçiriləcək. Bugün işğaldan azad edilmiş Qubadlı rayonu ərazisində piyada əleyhinə mina hadisəsi baş verib. Bu barədə Azərbaycan Mina Təmizləmə Agentliyinin mətbuat xidmətindən məlumat verilib. Qeyd edilib ki, partlayış nəticəsində mina axtaran it bələdçisi 1984-cü il təvəllüdlü Hüseynov Nəcməddin Abdullaoğlu yüngül bədən xəsarətləri alıb. Əməliyyata cəlb olunan Dina ləqəbli Belçika Malinuası mina axtaran iti isə tələf olub. Hadisə tərəfimizdən araşdırılır. Araşdırmanın nəticəsinə dair ictimaiyyətə əlavə məlumat veriləcək deyə ANAMA-nın mətbuat xidmətindən bildirilib. Təbrizin bir sıra rayonlarında divarlara hökumətə xəbərdarlıq vərəqələri yapışdırılıb. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Məlumata görə, Urmu Gölünün təsvirləri, Azərbaycan Milli Hərəkatı fəallarının həbsdə olması, yoxsulluq, mədənlərin talan edilməsi və ana dili kimi məsələlərin yer aldığı vərəqələrdə Azərbaycan və Fars dilində Azərbaycan xalqının böyük qiyamı yoldadır məzmunlu şuarlar yazılıb. İraqın paytaxtı Bağdatda silahlı toqquşmalar nəticəsində azı 30 nəfər həyatını itirib. İraq telekanallarının verdiyi məlumata görə toqquşmalar zamanı 380 nəfər yaralanıb. Bugün səhər saatlarında Bağdatda hökumət idarələrinin və xarici səfirliklərin yerləşdiyi yaşıl zonanın raket atəşinə tutulduğu bildirilir. Sky News Arabiya telekanalı xəbər verir ki, zərbə 4 raketlə endirilib. Bazar ertəsi günü siyasətdən getdiyini elan edən Şiə imamı Müqtəda Əs-Sadrın yüzlərlə tərəfdarı Bağdatda hökumət idarələrini və xarici səfirliklərin yerləşdiyi yaşıl zonanı tutub. Etirazçılar Respublika sarayını əhatəyə alıb və binaya giriblər. Ölkənin bütün ərazisində komendant saatı elan edilməsinə baxmayaraq, paytaxtda və bəzi regionlarda toqquşmalar davam etməkdədir. Məlumata görə, avqustun 30-na keçən gecə hökumət nümayəndələri və İraqın bir sıra siyasi qüvvələrinin liderləri atəşin dayandırılması barədə danışıqlar aparıblar. Lakin əldə olunan razılaşmalar barədə informasiya verilmir. Qeyd edək ki, İranın İraqla bütün quru sərhədləri bağladığına və Bağdada uçuşları dayandırdığına dair xəbərlər də yayılıb. Ukrayna Silahlı Qüvvələrinin Xerson istiqamətində hücuma keçdiyi doğrudur. Bir neçə yaşayış məntəqəsi də azad edilib. Bunu Ukrayna Silahlı Qüvvələrinin İvan Bogun adına xüsusi təyinatlı briqadasının zabiti, hərbi ekspert Taras Berezoverst bildirib. O, qeyd edib ki, dünən Ukrayna Silahlı Qüvvələri müvəqqəti işğal edilmiş Xerson şəhərinin cənub istiqamətində hücuma başlayıb. Artıq bir neçə yaşayış məntəqəsi düşməndən azad edilib. Məlumatlar az olduğundan insanlar üçün əməliyyatın gedişi barədə ətraflı təsəvvür əldə etmək mümkün olmur. Fake məlumatlar həddindən artıq çoxdur. Məsələn, dünən Rusiyanın müdafiə naziri Ukrayna Silahlı Qüvvələrinin heç bir irəliləyişə nail ola bilmədiyi barədə həqiqəti əks etdirməyən məlumatlar paylaşıb deyə o əlavə edib. Berezoverst bildirib ki, Amerika Birləşmiş Ştatları istehsalı olan HIMARS reaktiv yayılım atəşi sistemi ilə açılmış atəş nəticəsində Dnepr çayı üzərində hər 3 əsas keçid məhv edilib. Bununla da düşmənin geri çəkilmək üçün demək olar ki, yolu qalmayıb. Məlumata görə düşmənin ilk müdafiə xətti keçilib. Qondarma Donetsk
Xalq Respublikası qüvvələrindən ibarət bu müdafiə xəttinin arasında dayanan Rusiya desantçıları da qaçmağa məcbur olublar. Qırıcılarımız düşmənin canlı qüvvəsinə və texnikasına zərbələr endirir deyə o əlavə edib. Qarabağdakı qondarma rejimin dırnaqçı rəhbəri Arayik Arutyunyanın baş müşavir vəzifəsini icra edən Mikhail Arzumanyan İrəvana gedərkən saxlanılıb. Bu barədə erməni kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, Arzumanyan Ermənistan İstintaq Komitəsinin hərbi idarəsinin müstəntiqlərinin göstərişi ilə saxlanılıb. Digər təfərrüatlar hələlik məlum deyil. Ermənistan İstintaq Komitəsi məsələ ilə bağlı açıqlama verməyib. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov İranın pilotsuz uçuş aparatları barədə yayılan informasiyanın yalan olduğunu bildirib. Peskov jurnalistlərə açıqlamasında Washington Post qəzetinin Rusiyanın İranın pilotsuz döyüş aparatlarını alması barədə dərc etdiyi xəbəri yalan adlandırıb. O deyib ki, Washington Post son zamanlar xeyli saxta məlumatlar dərc edir. İran-Rusiya münasibətlərinə toxunan Kremlin sözçüsü bu münasibətlərin dinamik inkişaf etdiyini vurğulayıb. Rusiyanın Yaroslavl vilayətinin Varabino kəndi yaxınlığında təcili yardım maşını qəzaya uğrayıb. Bu barədə Rusiya Telegram kanalları məlumat yayıb. Məlumata görə yanacaq daşıyan yük maşını ilə toqquşan təcili yardım maşını alovlanmağa başlayıb. Müdaxilələrə baxmayaraq həkimləri maşından çıxarmaq mümkün olmayıb. Şahidlər azı 4 nəfərin həyatını itirdiyini bildiriblər. Qəza ilə bağlı hələlik rəsmi açıqlama verilməyib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 31-də Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 33-37 dərəcə, Bakıda gecə 22-24, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civəsunu, nisbi rütubət 70-75% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Şərq küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-22, gündüz 35-39 dərəcə, dağlarda gecə 11-16, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.